Azərbaycan Respublikasının dövlət müstəqilliyinin 25-ci ildir münasibətilə Zaqatalada sərhəd dəstəsində təntənəli mərasim keçirilib. Tədbirdə sərhəd dəstəsinin şəxsi heyəti, rayon icra hakimiyyətinin nümayəndələri və valideynlər iştirak edib. Bildirilib ki, sərhəd qoşunları dövlət sərhədlərinin etibarlı mühafizəsini təşkil etməyə qadir olan intizamlı, yüksək döyüş hazırlıqlı, müasir texnik ilə təchiz edilən peşəkar zabit korpusuna malik quruma çevrilib. Daha sonra qarnizonun şəxsi heyəti təntənəli marşla Tədbir Zaqatala rayonunda bayram konsertiylə davam edir.